Salam, hər vaxtı xeyir, gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov. Bu günləri bu Faiq Ağayev var, xalq artisti. Onun Facebook'da bir paylaşmasına rast gəldim. Bu yaxınlarda cavan bir şair var, səhv eləmirəmsə Kəramət Böyüksoy. Durub Faiq Ağayev öz Facebook'unda belə bir şey paylaşır ki, kaş buna yol göstərənlərin hamısını polisə apar edilər. Arada səhv eləmirəmsə Əli Kərimin də adını çəkilir, bir çoxların adını çəkilir. Kaş onları da polis bölməsinə apar edilər. Faiq Ağayev, kim ki sözün düzünü deyir, haqq ədaləti deyir, Kəramət Böyüksoy kimi hamısını polisə aparmalıdırlar. Kəramət yaxşı olandı, qeyrətçi oğlandı, sözün düzün deyəndi. Gəl bir öz tarifə bax da. Mən bir şey sənə demək istəyirəm, Faiq Ağayev. Allah Taala ağlı, gözəlliyi, mərifəti, qanacağı, qeyrəti, kişiliyi çox nadir hallarda hamısını bir adama verir. Bəli, sən qəşəng səsin var, xalq artistinə layiqsən. Kaş elə gözəl səsin kimi arxan da elə möhkəm olaydı. Arxan da elə bərk olaydı, sən arxadan boşsan. Petuşov, sən nə vaxta kimi bu Azərbaycan xalqının zülmünə göz yumacaqsan? Bilirsən niyə göz yumursan? 2004-cü ildə ailə qurmuşdun Nigar Topçubaşovla. Qaynananla Dilbər xanımla Nigar Topçubaşov 2004-cü ildə mətbuat konfransı keçəndə sənin üzvə qayıtdı ki, Faiq Ağayev kişiliyi misiyasını yerinə yetirə bilmir. Petuşov, sən əgər kişiliyi bir arvadı alıb evdə kişiliyi misiyasını yerinə yetirə bilmirsənsə, sən durub hansı sözün düz deyən şairlərmi, artistlərmi və yaxud müğənnilərmi onlara yol göstərirsən? Əvvəl bir gel, öz kişiliyimi isə ailəndə yerinə yetir, sonrası xalqın qabağına yol göstərginə. Çünki sən öyrənmisən də, səni kimləri 99% bu xalq artistləri var, kişilərdən əvvəl söhbət gedib, peçatını AST təliman qoyub yola salıb. Nə durub siz durub qeyrətdən, namusdan danışırsınız? Televizora çıxmaq olmur. Sizin bir şey ki, verişlərinizi tolik kimi sizə uyğun kişilər aparır. Siz hansı qeyrətdən, namusdan danışırsınız? Artistlərimiz, qadınlarımız xalq artistini qucaqda, saunalarda, bağlarda, maşınlarda, mən nə bilim, orada burada alıblar 99%. Televizora açırsan dururlar Azərbaycan xalqına qeyrətdən, namusdan, saunalarda, padvallarda, barlarda, qadın tualetlərində, kişi tualetlərində girib yüz oyundan çıxan xalq artistləri var. Onlar durub öz nəsiyyət verirlər Azərbaycan xalqına qeyrətdən, namusdan danışırlar. Ay sən kimsən, ay Faiq Ağayev? Bir mənliyin olsun da, Luçi çıx gülən bu diktator İlham Əliyevə deyilən ki, İlham Əliyev tüpürdüm bu xalq artistinə, istəmirəm, cəmaatıma kömək ol gülən, postu ızdavat elə gülən, qoy cəmaat durub, haqqı, ədaləti bir yaxşı baş bilən prezident qoysun və xalqın gününə, rüzgarına, bir yaxşı yaşayışına kömək olsun. Ondan danışda, Niyan Salamidə, Kamran Həsənlidə olan qeyrətin 1% səndə yoxdur, çıxdı sözlərini dedi. Amma onlar xalq artistidir. Petuşov, sən kimsən ki durub deyirsən ki, kimlər ki bu Kəramət Böyüksoya dəst keçir, kaş olan hamısı polis bölməsinə aparsınlar. Bir şərəfin, qeyrətin, namusun olsun. Səndə o yox deyə, yenə deyirəm, Allah Taala, Allah Taala, gözəlliyi, səsi, yaraşığı, ağılı, qeyrəti, namusu, hamısını Rusun bir sözü var, kofi var, tri v adnom, hamısını bir yerdə vermir, birinə gözəl verəndə, birinə gözəl vermir, qeyrət verir, namus verir. Bəli, sənin çox gözəl səsin var, kaş arxon da elə möhkəm olaydı kişiliyi bir yerin, səndə də tri v adnom olaydı, ona görə ağılı Dilivi qarnıma sox, Petuşov. Yenə deyirəm, sənin kimi bir çox xalq artistləri var. Qadınlar yenə bilirsən qadındır da, pasteldə, saunada, maşında, tualetdə, barda, toya gedəndə Şəmkirdən tutmuş, Rusiyadan tutmuş həmin adamların evində gecə gəlib peçatlarını vurub xalq artisti alırlar. 1%-dən uzaq. Ay, kişilərimiz də. Bir yenə də 1%-in çıxmanın geysiz də, sizin başınız üstündə
düz söz deyən qeyrətçil xalq artistlərinə, qeyrətçil xalq artisti olmayanlara, artistlərə və yaxud incəsənət xadimlərinin qabağını alasınız. Nə qədər elə qeyrətçilər var, onlar sözlərini demərlər. Petuşov, bu sənlidir, ağıllı ol. Əziz izləyicilər, ağzımdan artıq əziz söz çıxdısa, üzr istəyirəm. Sağ olun.